Yeni gələn malımızı bax, bunu artıq bir dəfə qalxmışıq. İkinci dəfə. İstəyirsən, sən də qalqıb qalq. Qaçqada 12 ədəd olur. Bunu olsun, bir dənə açıb göstərəm. Keçən dəfə 10 palet gəlmişdi, satmışıq. Bax, yenə də bab elə gətirmişik. Gözəl maldır. Yəni, satışı da, tələbatı da çox olduğu üçün artıq yenə də gətirdik. Ayaqları bütöv olan, bax, belə qalqotqadı. Satış üçün, topdan mağaza üçün alanlar ələqə saxlasınlar. Yəni, yenə də gəlib, çoxlu gəlib özdə çeşidlərdə çoxdur. İndi nümunə üçün göstərirəm bunu. Bax, elə modeldi. 5X elə kimi olur, yaxından tək görsünlər. Mən bunu qaçqasın açsam, göstərim lazım elinizə. Lazım elə kimi olur. Yaxından çək. Görsünüz, bax, burada yazılıb. 4XL, 5XL kimi, bax, razmirləri olur. Kimə desəz razmirləri var. Bəli. Paçqalarını artırıb. Bax, belə palet gəlib. Topdan mağaza üçün müştərilər əlaqə saxlasınlar. Nə qədər istəsə yığıb verə bilərik. Buyurub mağazamıza gəlin, seçin götürün. Sədərə Ticarət Mərkəzində 5-ci sıra, 2-ci korpus, mağaza 20. Bizdə gözəl mallar, gözəl qiymət oldu həmşə. Topdan bunu əgər topdan istəyənlərə 2 manat 50 qəpiyi, bax, belə qiymətlərindən eləmək olur. 2.60, 2.50, belə qiymətlərindən də endirim eləyib vermək olar. 3 manata olan mağazadır. Bütün mallar 3 manata olan mağazadır. Buyurub gəlib əldə eləyə bilərsiniz. Paçka palet.